Salamlar, vaxtın xeyir olsun, hörmətli izləyicilər. Masazırda 142 nömrəli marşrut avtobusunun dayanacağından 50 metr məsafədə yeni bir həyət evimiz satışa çıxır. Bura həyətidir. Ev sahibi bu evi öz şəxsi istifadəsi üçün tikib. Çox səliqəli, gözəl həyəti var. Həyətdə sanitar qovşağı, qladovkası var. Burada belə bir bağçası var. Zirzəmisi var. Evin kupçası var, həm torpağın, həm evin çıxarışı var. Ev üç otaqdan ibarətdir. Bura dəhlizidir, geniş dəhliz var. Solda qonaq otaqdır. Qoşadaşdan tikilib. Kombi sistemidir. Bura yataq otağının biri. Bura sanitar qovşağıdır. İstifonla yığılır. Bura ikinci yataq otağı. Maraqlanmaq istəyənlər bizim qeyd olunan nömrə ilə əlaqə saxlasın. Real alıb üçün də qiymətdə razılaşma olacaq. Bura isə mətbəxidir. Kanalımıza abunə olub, bildirişləri açıb bəyənməyi unutmayın. Sağ olun, bugünə bu qədər. Təşəkkür edirik.